Maşayihlər ətədiki xubdanını, azanı bilən iqamasını arasında həm imkanı bosa, nəfil namazı oxusa yaxsı boladı adamla gədi. Ənə o şü payıddə, xubdan, şam, şü keçkürün kirgəndə, nəfil namazıqa əgər imkanı barlar, Qaşiyə surəsi bilən Mülk surəsini zəm qısa, nəhayətdə yaxsı boladı, Peyğəmbər aleyhissalatı və salam şunu qılar edilər. Ebul-i Alması Təbarək surəsini özünü oxu qoysun. Naqşbandiyə tariqətini maşayihləri, Keçkurun, keçəsi, Mülk surəsini, Təbarək surəsini oxuşunu daima tavsiyə qıgərlər. Rasul-i Akram aleyhissalatu vesselam heç bu surəni oxumasdan yatma gəllər. Ana yadlava gəllər, bilədə qallər, vaxtını tapıb, tərtibə qoyub, mana şu surəni oxuşunu yolga qoysalar, nəhayətdə yaxşı bolədi. Yenə maşayixlər ətədilər ki, mana şu payıddə, şu şamdan keyin xubdanın arasında keçkurunda, Vaqiya surəsini oxuşam nəhayətdə fəzilətli bolədi. Abdullah ibn Mas'ud radiyallahu anhudan rivayət qilingən hədistə Peyğəmbərimiz aleyhissalatu vəssalam əytədilər ki, Vaqiya surəsini oxuyunlar. Bu surə rızq və bərəkə surəsidir deyən mənadəki hədisini əytkərlər. Yəni ki, Allahdan rızq tələb qılıb, fəqirlikdən panah tələb qılıb, Vaqiya surəsini oxusa Allah Ta'ala bəndəni bay bolişəgə, bədəvlət bolişəgə yol açışı doğrusu da hədis barəkə. Bunu quruq bir gəb sifəti də ağızda yine təkrarlaşmaz, bəlkə ilmi yəqin sifəti də şək şübhəsiz, büyük bir ilm əlbəttə boladı digən büyük işanç bilən demək etiqat qılıb oxuş gərək. Ana şu hədisini rivayət qılgıcı zat, büyük sahabi Abdullah ibn Mas'ud kəsəl boqqadılar, bemar boldular. Bemarlikləri ziyadə bolub, indi bu dünyanın tərk qilişləri anıq boqqaldı. Köz yetdi həmməni. Şündə xəlifə Usman ibn Affan Zunnureyn radiyallahu anhu bemarını körgəni kədilər. Abdullah ibn Mas'ud cüdə kətdə sahabi. Şunun üçün xəlifəyə müqşünü körgəni üyləri kələdi. İlacı yox. Kəlib oturub, Sohbət başlanıb, xal-əhval sorədilər də, Həzrəti Osman ətdilər ki, nəmədən şikayətin var, dedilər. Abdullah ibn Abbas, Məsud radiyallahu anhu, günahlarımdan, dedilər. Yaramdan, kəsəlimdən, turmuşumdan demədilər, günahlarımdan şikayətim var, dedilər. Yəni, iki məşq halda yatıb bən, etdəgə səfərim var, günah nəmə bolərək nəyən təşvişdə mən, dedilər. Səngə bir təbib çəkirtirəyəmə, dedilər Həzrəti Usman ibn Affan radiyallahu anhu. Abdullah ibn Məsud qarayıb türüb, təbibini özü məni kəsəl qıldı ki, o dedilər. Yəni, Allah özü məni kəsəl qıqqaydı. Xudanı bergən dərdi bu. Sən təbib çəkirib nə qırəsən? Bəyəli közümü yetib türübdü mənə. Bu məsə səngə bir əmr qılı, ailəngə yardan verirsin. Mal, mürk mənası da. Dədilər, mənə o nərsələrgə ehtiyacım yox, mənə kərəyməz. Ozi səfərqatlarını türüb bən, dedilər. Səngə bu məsə qızlərində qalar əxir. Ularam səndən keyin yaşaşı kərək, digən mənada. Gəp əytədilər, Abdullah ibn Məsud qarayab tur, mənə qarə, dedilər. Mənə 5-də qızım var. 5-ə o gəhəm, surəyi vaqiyyəni yadlatıb qoyqəm mən. Və ətkən mən ki, Peyğəmbərimiz aleyhissalatu vəssalamdan hədis var, mən özüm eşitkən mən, kim şunu hər keçədə oxub dursa, fəqirlikə uçurəməkdir, deyəm mən, dedilər. Sənin pülüyünü kərəqi yox, dedilər. Bu, olub təşəkkədə yatkan adamını gəbə. Demək, bunaqa hədislərdə kəgən nərsələrgə, şunaqa yəqin, şübhəsiz, bəqvat, iman, etiqat bilən yapışış kərəkən, Allah berərəkən. Ənə xubdanını oxuqəndən ki, keçəni virdlərdən, vazifələrdən yenə biri vitr namazı bolədi. Hazır həmmə bizdə vitrini tələşkən. Nəmə? Xubdandan ki, vitrini oxuq qoysa, boğmaydı, deyil vitəsi. Hədislərdə vitr uyqudan aldım boluş kərək, deyil gən. Onlarını
Bu daim biz okuyuruyorduk ki masjidde, hutbanın ahırı da bütününü okup çıkardık. Yani sen buna yani yapma kayadan çıkardın da başkaları çok edin. Yine başka gaplarım oladı. Saval daim var. Lekin şunu Peygamberimiz aleyhissalatu vesselam'ın uzlarından sorarsak et verirler. Sahabalar kelim Ayşe anamızdan sonra gene geldiler. Ey anamız, Resul-i Ekrem aleyhissalatu vesselam'ın vitirleri kan dağı bulgen. Dep sonra geldiler de. O zatı be barakat vitrini keçenin evveli de hem, ortası da hem, ahırı da hem okuyanlar dediler. Muhumu okuş gereken de. Bırak endi cüda yakışı bir kayılatıp onu koyamam dese, mayli. Uykudan avval okuyamam dese okursun eken, başkaları sökmesin eken. Lekin maşayıklar etedi ki, keçenin ahirgi namazı vitir bosun degen adam, kechada tahajjudga turishiga ishonch komil bo'lsa, vitrni o'sha yoqqa sursin. O'sha yoqqa sursin, deydilar. Mana bu shaklda demak, hop, ibodatlar yo'lga qo'yiladi.